bütün küllü aləmi yox etmisən gözümdə. Aləm bir yana olub, sən özünsə bir yana. Tək tanrı şahidimdir, heç nə görmür gözümdə. İstər dünya dağla, istərsə cəhan yana. Əsir alıb ruhumu iş kəsmisən özündə. Həbs etmisən qəlbində bağlayıb əl qolumu. Ən ağır ittihamlar düzülübdü sözündə, daha kimsə açanmaz bağladığın yolumu. Hardan çıxdın qarşıma? Heç bilmirəm özümdə. Sevgin üçün çatdığın tonqalına qalandım. Əsü düşən ağlamaz, düz deyirsən. Düzümdə. Məqsədinə çatdığın eşq yolunda. Talandım.